başa bilmirəm mənim tam olaraq. Yəni bunda mənə şikast ediblər də bir sözlə. Sızıldı da. Soyuqda ölürəm ağrısından. Daya. Təsəvvür edin ki, bir il bundan əvvəl olunmuş hadisəyə görə, baxmayaraq ki, biz prokurorluğa, Binəqədi prokurorluğuna bütün sübutları təqdim eləmişik. Həmin gün baş verən hadisə ilə bağlı, mənə ilkin tibbi yardımın göstərilməsinə maneçilik törədən polislərdən, eyni zamanda hansı polislər törədib bunu, onun video görüntülərini və bütün materialları biz prokurorluğa təqdim eləmişik. Prokurorluq bir il keçməsinə baxmayaraq, adiyyatı üzrə heç bir iş görməyib. Hətta təsəvvür edin ki, məhkəmə sorğu göndərib. İndi baş verən məhkəmə ki, bəs qərarı göndərin. Hələ də məhkəmənin sorğusuna belə cavab verilməyib. Belə görsənir ki, polisin hərəkətsizliyindən şikayət elədiyimiz prokurorluq belə işin araşdırılmasına maraqlı deyil. Biz yenə də öz ölkəmizdə ədalət üçün mübarizə aparacağıq və mən ədalətin bərqərar olunmasına görə və polislərin cəzalanmasına görə sonuna qədər gedəcəm.